sərhəd keçmə proseslərini daha da asanlaşdırdıq. Artıq şəxsi istifadə məqsədi ilə xaricdən gətirdiyiniz malların və mobil cihazların bəyan edilməsinə görə sərhəddə əlavə vaxt itirməyəcəksiniz. Bunun üçün xarici ölkədən qayıtmazdan öncə gömrük orqanına bəyan edilməli mallar və mobil cihaz barədə məlumatları əvvəlcədən Smart Customs mobil tətbiqi və Özünet platforması üzərindən sərnişinlər üçün sadələşdirilmiş bəyannamə elektron xidməti vasitəsilə bəyan edirsiniz və sizə QR kod təqdim olunur. Ölkə ərazisinə daxil olana qədər bəyannaməniz gömrük orqanlarında emal ediləcək və bu barədə sizin şəxsi kabinetinizə elektron bildiriş vasitəsilə QR kod göndəriləcək. Ölkə ərazisinə daxil olan zaman sizə verilən QR kodu havalimanındakı gömrük zonasında quraşdırılan QR oxucuya yaxınlaşdırırsınız. Ekranda bəyannaməniz qəbul olunmuşdur, qeydə alınmışdır və sərhəd keçmə anında eyniləşdirilməlidir. Bildirişi göründükdə, malların və mobil cihazın gömrük orqanı tərəfindən eyniləşdirilməsindən sonra siz gömrük nəzarəti zonasını tərk edə bilərsiniz. Məqsədimiz məmnuniyyətinizdir.